Tanınmış tələ aparıcı Tünel Hümbatova gay paradda iştirak edib. Mətbuat az xəbər verir ki, ABŞ-da yaşayan məşhur aparıcı New York'da düzenlənən gay paradda tamaşaçısı kimi qoşulub. Hümbatovanın bu addımı LGBT-yə dəstək kimi qəbul olunub. Qeyd edək ki, daha öncə məşhur artist Roy Ayxan, Müğənni Eldar Qasımov və Stiz Onar Ağakişev də LGBT-yə dəstək olublar.